Los Ancelesdə Azərbaycanın müstəqillik günü qeyd edilib. Bu münasibətlə təntənəli konsert proqramı təşkil olunub. Bayram mərasimini Azərbaycanın Los Ancelesdəki baş konsulluğunun dəstəyi ilə Kaliforniya Azərbaycan Dostluq Cəmiyyəti keçirib. Tədbirdə Los Anceles və Kaliforniyanın müxtəlif şəhərlərində yaşayan azərbaycanlılar, tanınmış elm və mədəniyyət xadimləri, jurnalistlər, Türk icmasının nümayəndələri iştirak ediblər. Mərasim Azərbaycan və Amerika Birləşmiş Ştatlarının himni ilə başlayıb. Sonra Azərbaycanın müstəqillik günü barədə tamaşaçılara ətraflı məlumat verilib. Bu günün əhəmiyyətindən danışılıb. Azərbaycanın baş konsulu Vüqar Qurbanov 28 mayı böyük tarixi nailiyyət kimi qiymətləndirib. O, 1991-ci ildə öz müstəqilliyini bərpa etmiş Azərbaycan dövlətçiliyinin inkişafına da toxunub. Dear Azerbaijani community, dear CAFA representatives, thank you very much for putting together this beautiful program. Far away from Azerbaijan, and you have noticed from the tone of the music that all the music was kind of about longing about Azerbaijan. And you have noticed also rich culture coming from Azerbaijan, but importantly also blending with American culture. And from that perspective, we are very thankful to all the musicians and to all of you for coming. Now let me switch to my native language. Aziz bacılar ve kardeşler, çok sağ olun geldiniz. Azerbaycan'dan uzakta, Azerbaycan'ı yaşadık burada. Her birinize teşekkürler. Bizim 107 yıl bundan evvel Müslüman şərqində ilk demokratik respublika yarandı. Ve bu respublika bizim devletçiliğimizin bugün tanıdığımız formada başlangıcı oldu. Həmin demokratik respublikanın banilerinden biri Məhəmməd Əmir Sozale'nin sözleriyle var. Sen bizimsən, durdukça beden de can, yaşa, çok yaşa, ey canlı Azerbaycan. Ben bunu demişken, müasir Azerbaycan dövlətçiliyinin memarı, Ulu Önder Heydər Əliyevin sözləri. Ben həmişə fərq etmişim ki, bugün də fərq edəcəm ki, mən Azərbaycandayım. Ve her biriniz çok sağ olun ki, bu hissi burada ülkemizden kənarda bizə bir yerde yaşatmağa kömək edirsiniz. Hər birinizə təşəkkür ederim. Çıxış edənlər vurğulayıblar ki, 1918-ci ilin 28 mayı təkcə Azərbaycan xalqı üçün deyil, bütün şərq aləmində dönüş nöqtəsi idi. Xalq Cümhuriyyəti ilk dəfə olaraq demokratik dəyərləri, azad seçkiləri, qadınlara səs vermə hüququnu, insan haqlarını müsəlman dünyasında tətbiq edir. Diaspora fəalları bildiriblər ki, bu cür tədbirlər Birləşmiş Ştatlarda yaşayan azərbaycanlıların milli kimliklərini qoruyub saxlamasına, gənc nəslin tarixi köklərinə bağlı qalmasına xidmət edir. Eyni zamanda ölkə həqiqətlərinin ABŞ ictimaiyyətinə çatdırılması baxımından da mühümdür. Bugün 28 may vətənimizin müstəqilliyinin 107-ci ilinin şərəfinə təşkil olunmuş tədbirdə iştirak etdik. Öz dadlı təyyamlarımızdan yedik və gözəl musiqilərimizə qulaq asdıq. Vətənimizdən nə qədər də uzaqda olsaq, bir o qədər də özümüzü vətənə yaxın hiss elədik. Həqiqətən də bu bizim üçün, biz gənclər üçün və biz Azərbaycanlılar üçün xoş təsərrüatlar idi. Və ümid edirəm ki, gələcəkdə də bu cür tədbirlər həqiqətən də çox olar. Çünki nə qədər də uzaqda olsaq, özümüzü bir o qədər yaxın hiss edirik və bu bizim üçün həqiqətən də çox xoşdur. Amerika'da 25 yıldır bulunuyorum. Türk-Amerikan derneklerinin eski başkanıyım ve şu anda da Atatürk Kültür Merkezi'nin eş başkanı olarak devam ediyorum. Bugün aranızda olmaktan çok mutluyum. CAFA'nın Azerbaycanlı kardeşlerimizin kurduğu bu Kardeşlik Derneği'nin organizasyonu olan böyle bir etkinlikte bulunmak beni çok onore etti. Aynı zamanda başkonsolosumuz ve konsoloslarımıza
huzurunuzda teşekkür etmek istiyorum. Can Azerbaycan'ın 107. Bağımsızlık Yıl Dönümü kutlu olsun. Can Azerbaycan, iyi ki varsın. İki devlet, bir millet. Sonra tədbir konsert proqramı ilə davam edib. Az yaşlardan ibarət rəqs ansamblının ifası alqışlarla qarşılanıb. Ləman Musayevin rəqsi də böyük marağa səbəb olub. Sonra səhnə Amerikalı musiqiçilərə verilib. Ansambl müxtəlif janrlarda milli, klassik və caz musiqisinin ən gözəl nümunələrini ifa edib. Bəstəkar Emin Kəriminin rəhbərliyi ilə hazırlanmış konsert proqramı bir-birindən maraqlı ifalarla yadda qalıb. Performans harikaydı. Gerçekten beklemiyordum. Cazla birlikte dinlediğimiz bu Azerbaycan müziği harikaydı. Ayrılık gözlerimi yaşarttı. Gerçekten çok duygulandırdı. Muhteşem bir performanstı. Çocuklarımız çok güzeldi. Gençlerimizin dansı harikaydı. Kendimi gerçekten evimde hissettim. İşte bu yüzden Azerbaycan her zaman kardeş ülke, Can Azerbaycan. Ümid edirəm ki, bu cür tədbirlər daha da çox olar. Çünki biz burada həm öz vətənlərimizlə qarşılaşa bilirik, hansı ki, digər ehtimal az olur. Öz həmvətənlərimizlə qarşılaşma ehtimalı bir o qədər də azdır. Çünki Amerika Birləşmiş Ştatları yetərincə böyük bir ölkədir. Ancaq ümid edirəm ki, çox olar və öz həmvətənlərimizlə də daha yaxından tanış olarıq. Sonra ölkəmizin turizm potensialını, təbii gözəlliklərini və tarixi irsini özündə əks etdirən video nümayiş olunub. Rugiyə Nəcəfli, Tofiq Ağayev, Mira TV, Los Angeles.